30 yıl, 40 yıl bundan kabak bu çekilen yoldu. Bu 30 ilde bu yola bir araç eleyen yoktu. Düzdür, hazırda burada tamir işleri gedir. Tamir işleri kurtarmıyor, kurtarıftı. Hala da yollarımız berbat haldadır. Gelip bu yola nəzarət eleyen yoktu. Bu məsul şəxslərdən xahiş edirik ki, dağıtdığı kimi gəlsin bu yollarda düzəlsin. Binamızın üzü 37 il bundan qavaq tikilən, vurulan üzdükdü. Bunu indi təzələmək lazımdır. Hamımız prezidentin əhatəsində birləşək, səliqə yaradaq da. O da qurur, tikir, yaradır bizim üçün. Hər şeyi bizim üçün eləyir. Ondan sonra bax, nələr çatmır burada, çox şeylərimiz çatmır. İşıqlandırmanı hər yerə eləyir, bizə eləmir. Biz hansı ölkədən gəlmişik görə. Bizə də çəksinlər də, özümüz xarç qoyub bir dənə çəkmişik, ancaq bir 40 yeri işıqlandırır. Dövlətimiz pul da ayırıb, hər bir şey eləyib bizdən ötəri. Amma onu icra eləyən yoxdur. Yerdə icra başçımız bir dirçəlib, bizdən əl bir olsa, valla xarüqələr yaradarıq. 86-cı ildən bu binada yaşayırıq. Bu binada heç bir təmir işi görülmüyüb. Binanın fasadına baxsan adam təəccüb eləyir. Kamera xərcləri ödənilə-ödənilə heç bir təmir işi görülmür. Binanın həyəti baxımsız vəziyyətdədir. Yəni bu bina heç olmasa bir təmirə ehtiyacı var. Heç bir kommunikasiya xətləri, kanalizasiya su xətti dəyişilmir. Burada yaşayan insanlar hamısı öz hesabına o bəzi xətləri dəyişdirir, bəzilərini təmir eləyir. Amma yenə təmirə yenə ehtiyac var binanın. Bizim bu binanın qabağı ümumiyyətlə heç təmizlənmir. O biri binaların hamısına xidmətçilər ayrılıb, xadimələr ayrılıb. Müntəzəm olaraq oralar təmizlənir, amma bizim binanın qabağı elə bil hamının yadından çıxıb. Dəfələr də demişik, bura o kommunal xidmətin nümayəndəsi gəlir, zibil pulu da ödəyirik hətta aybay. Amma belə əfsuslar olsun ki, yığışdırılmır. Bax görürsünüz, özümüz öz gücümüzlə yığışdırırıq. Bir qıraqda yandırırıq, eləyirik, bax beləcə bu. Amma məsələnin həlli deyil. Yaxşı olar ki, adiyyat üzrə icra nümayəndələri zadı belə şeyə diqqətli olsunlar. Büyünlərim Xəzəldir, burada bir külək zadı oladı. İnanın ki, burada nə nəfəs almaq olmur. Bütün bu gördüyünüz yarpaqlar zamsı, hamısı göydə uçurlar. Nəinki yarpaq, eləcə o digər zibillər. Ona görə məsləhət olardı ki, bir yaxşı bura, o biri binalarda olduğu kimi burada xadimələrdən ayrılsın. Mənzil Kommunal Təsərrüfat İdarəsinin nümayəndələrindən. Atatürk prospektindən Aidə İmamqulyev küçəsinin kəsişməsində olan bu küçədən söhbət gedir. Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin küçəsidir. Burada deməli, bir nömrəli problemimiz piyada keçidi burada işarələrdə qoyulub. Ancaq piyada keçidinə məhəl qoyan yoxdur. Sürücülər çox təhlükəli sürürlər. Piyadalara yol vermirlər. Bir neçə dəfə qəzalar az qalıb baş versin. Təhsil idarəsinin yanında görürsünüz bu bordürlərin yanında istər dönəcəklərdə, istər aşağı hissələrində nəqliyyat vasitələrini saxlayırlar. Buradan çıxan nəqliyyat vasitələri, aşağıdan gələn nəqliyyat vasitələrini və Atatürk prospektinin mərkəzi vermək hissəsinə gələn avtomobilləri görə bilmir. Və məcbur önə çıxdığı üçün qəza şəraiti yaranır. Müşahidə kamerası burada mövcuddur. Yəni, burada çəkilişlər bilmirəm, gedir, getmir, ancaq nəzarət olunmur. Çox xahiş edirəm, buna ciddi yanaşsınlar. Bura ya işıqfor quraşdırılsın, ya müşahidə kamerası vasitəsilə ciddi nəzarət olunsun ki, bu qəzaların qarşısı alınsın.